Salam. Nədir? Dəli olmusan? Heç başa düşürsən, neynirsən? Mənim ərim var, ailəm var. Mən özgənin arvadıyam, başa düşürsən özgənin. Nazanda, ora biraz qov. Məni niyə gözləmədin? 3 il gözlədim səni. Mən sonra deyirəm. Davadan sonra. Davadan sonra da gözlədim. Hamı gəldi, qayıtdı bir səndən sabah. Buraxmadılar məni. Buraxmadılar. İnanmırsan? İnanıram, inanmıram, indi nə mənası var? 1 ildir ki dava qutarıb. Gələ bilmədim. Neməsilər təslim olan kimi silah verdim uşaqlara. İstədim qaydan Bakıya, yolda tutdular məni. Prikasız qaydmaq olmazdı mənsə. Dözə bilmədim. Gərək ayrılasın ondan. Necə yana ayrılasan? Sən heç bilirsən nə danışırsan? Biz səninlə axırıncı dəfə görüşürük. Öldürəcəm onu. Davadan öyrənmisən? Biz orada can qoyanda, onlar burada bizim nişanlarımıza yiyələniblər. Mən özüm ona ərə getmişəm. Niyə? Yeah.